gün, günaylı gün karşınızda canlı canlı izleyirsiniz bu dəqiqə bizi ve musiqiçilerimizi salamlamaq istəyirəm. Elə bir nəsə bir bağlaca ifa eləyin. Bugün canlı ifalar qonağımız olacaq, canlı ifalarımız olacaq. Nihat, Səid, Səyyar ve Vüsal, hoş gəlmisiniz. Ve tabii ki, canlı-canlı musiqiçilerimiz buradadırsa, demek ki, bugün canlı ifalarımız da olacak. Bugün yine çoxlu sürprizler hazırlamışıq sizin için ve xüsusi hazırlaşmışıq. Yine de süfrəmiz İz Kulinariyadan gözel-gözel bəzənib. Herkesin süfrəsi ruzulu, bərəkətli, günü isə xeyirli olsun. İyun ayını yaşayırıq ve iyunun bu isti yay günlərində qəlbinizə, evinizə sərinlik gətirməyə çalışırıq. Təbii ki, bugün de çok maraqlı qonaqlarımız olacak. Yeri gelmişken qonaqlarımız dedim, qoy elə qonaqlarımız için çay da dəmliyim. Bilirsiniz ki, her reklam blokunda, her reklam fasiləsində yeni-yeni çempion dəmliyirəm icazənizlə. Siz de elə çaylarınızı hazırlayıb, fincanınız əlinizdə, qəşəng-qəşəng. Günaylı günü izləyə bilərsiniz. Bugün elə bir sürprizlər hazırlamışam sizin çünki. Ürəyinizcə olacaq. Yazdığınız hoş sözlər, yazdığınız şərhlər hamısı bizə çatır. Yeri gəlmişkən qaynar xəttimiz də hal-hazırda ekranlarınızdadır. Ürək sözləriniz, doğum günü təbrikləriniz, toy günü təbrikləriniz, xoş gün təbrikləriniz varsa 254-01-06 055-lə zəng vura bilərsiniz. Hər birinizin zəngini gözləyirik səbirsizliklə. Mən də çayımı dəmlədim, qonaqların gəlişinə hazıram. Bugün gələn qonaqlarımıza da çoxlu sürprizlər hazırlamışam. Məncə hər şey qaydasında. Ən əsası, qoy bir özümə də baxım. Hər şey qaydasında. Həm də dedim, elə yeri gəlmişkən yay əhval ruhi ilə çıxım qarşınıza. Las Vegas'ın yeni yay kolleksiyası ilə qarşınızdayam. Artık hanımlar zəng vurub soruşurlar. İndidən söyleyeyim, bugünkü geyimim Las Vegas mağazalar şəbəkəsindəndir. Mən də çox bəyəndim. Gedim qonağımızı qarşılayım icazənizlə. Musiqiçilərimiz də hazır olsunlar. Çünki bugün canlı ifalar olacaq günaylı gündə. Bilirəm, canlı ifaları çox sevirsiniz. Bizi hal-hazırda Azərbaycanın bütün bölgələrindən, dünyanın bir çox ölkələrindən izləyirlər. Hər kəsi salamlayıram. Yeni həftəniz, yeni gününüz xeyirli, uğurlu, ruzulu, bərəkətli. Ən əsası sağlıqlı olsun inşallah. Baxaq görək gələnimiz kimdir? Oo, gəl gözəlim, gəl. Gəl, tez gəl, qoy hər kəs səni görsün, çünki səni həm mən sevirəm, həm də günaylı gün izləyiciləri.
gözəl müəllim, gözəl xanım, gənc yaşı olmasına baxmayaraq, çox sevilən, çox izlənilən, çox dəyər verilən bir xanım, Bəyim xanım Vəliyeva bugün evimizin qonağıdır. Xoş gəlmişsən. Can, əzizim Günay, salamlayıram səni və səni sevən, sənin bu gözəl Günaylı Gün proqramını izləyən çox dəyərli tamaşaçılarımızı salamlayıram. Hər vaxtları xeyirli, uğurlu olsun deyirəm. Əminəm, səni gördülər, çox sevindilər. Çünki mən hər zaman qonaq soruşanda ki, kimi dəvət edeyim, kimi ürəyiniz istəyir. Çünki tamaşaçıların fikirləri hər zaman bizim üçün önəmlidir. Onların zövqlərini oxşamalıyıq. Və bu proqram təkcə Bakıda deyil, Azərbaycanın bölgələrində, bayaq da qeyd elədim, dünyanın bir çox ölkələrindən izlənilir. Elə gələn zənglər də bunu göstərir. Yeri gəlmişkən, qaynar xəttimiz aktivdir. Birazdan alo söyləyəcəm. Bugün Bəyim xanım Vəliyeva evimizin qonağıdır. Və Bəyim xanım, hazırlaş. Sənə çox qəşəng sürprizlər eləmişəm. Əslində dəvət elədiyim insanların sayı çoxdur, amma bir xüsusi sürprizim var ki, məncə o mahnıda deyildiyi kimi yaşaya bilmərəm sənsiz dediyin burada olacaq. Hətta. Dediklərin də ola bilər. İndi bilmirəm necə olacaq məsələ. Qarşınızda və telefonlarımız dayanmır, hər kəs zəng vurur, ürək sözlərini, təbriklərini səsləndirmək istəyir və mən sizi gözlətmək istəmirəm. Bugün çalışacağım, zənglərinizi qəbul edeyim və birazdan Bəyim xanım üçün hazırladığım sürprizi də təqdim eləyəcəm. Məncə tamaşaçıların da ürəyincə olacaq, çünki düşünürəm ki, bu ilk dəfə olacaq. Və bayaqdan o sürpriz dediyin. Sənin başın imtahanlara qarşı. Mən məsələni həll eləmişəm. Bilirəm, bugün də imtahandan çıxıb gəlirsən Milli Konservatoriyamızdan. Az öncə düzgün qeyd elədin. Milli Konservatoriyamızın rektoru Siyavuş müəllim başda olmaqla bütün prorektor heyətini, bizim kafedramızın müdürü Məsum müəllim, bütün sənət dostlarımın hər birini salamlayıram. Oradan bugün səhər ondan imtahanımız başlayıb. Mənim iki tələbəm. Nə qiymətləri yazdın imtahanda? Bugün yox, mən komissiyada deyildim. Sadəcə iki tələbəm iştirak edirdi. İkinci kursu Kənan Novruzov və Nasbəri İslamovanın imtahanıdır. Şükür Allaha, yaxşı nəticə göstərdilər. Maşallah, nə qədər tələbəm var? Mənim hal-hazırda 6 tələbədir. 6 tələbəm var. 6 tələbədir. Amma bizdə ümumiyyətcə, sağ olsun komissiyada iştirak edən müəllimlər, elə ümumiyyətcə çox şəffaf, düzgün, belə gözəl imtahanlarımız keçir. Nəticələr yaxşı oldu onda o zaman. Hə, belə Kənan çox. Həmin günü bilinir, yoxsa məsələn bir neçə gün gözləyirsiniz sonra? Yox, həmin günü. Kənan ürək açan qiymət aldı, qəşəng çıxış elədi. Bəs Nasbəri? Elə Nasbəri də. Yaxşı Nasbəri oldu. Nasbəri də, hə, Kənan onlarda. Müəllimlərin üzünü ağ elədilər bir sözlə. Hə, bütün tələbələrə fürsətdən istifadə edib bu sessiya vaxtında bütün tələbələrə istər mənim olsun, istər çünki bütün sənət dostları Milli Konservatoriyada oxuyan hər kəs mən onları öz tələbələrim hesab edirəm. Çünki hər bir əzizlər doğmadılar bizə. Bizdə ayrı seçkilik yoxdur mənim sənim. Hər birinə uğurlar arz edirəm. Onların hər birinin uğuru bizim Milli Konservatoriyamızın uğuru deməkdir. Maşallah. İyun ayı ümumiyyətlə imtahanlar dövrüdür. Mən hər kəsə uğurlar arzulayıram. Bilirəm biz də bu dövrləri keçmişik, o imtahan həyəcanı, o günlər, günlərlə oxuyurduq, demək olar, yeməyə vaxt çatdırmırdı. Amma inanın ki, əziyyətinizin bəhrəsini görəcəksiniz. Oxumaq, oxumaq, yenə də oxumaq, insana oxumaq qalır, insana təhsil almaq qalır. Çünki bizim ən böyük köməyimiz məhz təhsilimizdir və təhsilimizə verdiyimiz önəmdir. Tamaşaçımız var, onu gözlətməyə. Alo, eşidirik sizi, ilk tamaşaçımız olacaq bugün.
siz tez tərpəndiniz, tez zəng vurdunuz. Eşidək sizi. Alo? Alo? Axır vaxtlar nəsə zənglərimizə göz dəyib deyəsən. Nəsə texniki problem yaranır. Mən çox rica eləyirəm bu texniki problemi aradan qaldırsınlar ki, biz rahat-rahat izləyicilərimizlə danışaq. Çünki Gülbənd xanım deyir ki, telefonlar dayanmır və hal-hazırda telefon xəttində bir tamaşaçımız var. Alo? Mən sizi eşidirəm. Siz də bir alo deyin, sizi eşidək. Ay can. Salam, Günay xanım. Salam, salam. Necəsiz? Mən sizin gelişin daim təşkəriyəm. Nə gözəl. Sizi də salamlayıram. Çox sağ olun. Buyurun, təbrikləriniz var idi. Səsləndirin, mən öz sürprizlərimi açıqlamalıyam. Ay can. Məncə, xanımın nəyəsə telefonla bağlı problemi var. Bu, deyəsən, bizdən olan problem deyil. Hə, mənə də elə gəldi. Aynən, televizordan izləyirsiniz, çox xahiş eləyirəm. Dəstəkdən eşitməyə çalışın. Artıq neçənci dəfədir mən bunu söylüyürəm. Olsun, növbəti zəngləri qəbul eləyəcəyik. İnşallah bu xanım da əgər dəstəkdən bizi eşidəcəksə zəng vursun, danışaq ona da alo deyə qoy, o da öz ürək sözlərini, təbriklərini səsləndirsin. İcazənizlə növbəti qonağımızı qarşılayım və dediyim kimi, bugün elə bir sürpriz hazırlamışam ki, həm tamaşaçıların, həm də düşünürəm bəyim xanımın ürəyincə olacaq. Baxaq görək kimdir gələn. Xoş gəldin, gəl gözəlim, gəl. Bizim balaca qızlarımız, amma balaca olmaqlarına baxmayaraq, gənc olmaqlarına baxmayaraq uğurlu xanımımız. Thank you.
gəlim, gəl əyləş. Gənc, neçə yaşın var sənin? Maksimum, hə, dedim elə, maksimum 20, hətta ondan da aşağı göstərir. Neçənci kurs tələbəsisən? Mikrofona. Əvvəla, başda tamaşaçılarımız olmaqla Bəyim xanım müəlliməsi salamlayıram. Hal-hazırda 3-cü kursam, müəllimənin tələbəsiyəm, 3-cü kurs tələbəsiyəm. Necədir Bəyim xanım müəllimənin sinifində oxumaq? Təbii ki, çox qürur verici hissi bizim üçün Bəyim xanım Nələri öyrədir sizə? Bizə bütün dərslərimizi, muğamın sirlərini, hamısını. Bəyim xanım elə düşünməsin, ha? Yəni sürprizlərdir tələbələri. Düzdür, dəvət eləmişəm tələbələrinizi, amma sürpriz tamam başqadır. Ay Günay, sən biraz, sürpriz gəlincə mən bitər olacaq. Danışmışam, harada olsalar özlərini çatdıracaqlar. Hətta bir nəfər gəlməyəcək, bir neçə nəfər gələcək, amma bu tələbələrin deyil. İndi gələn, indi qoy görüm kimdir, özümə də maraqlıdır. Qoy bir dənə də alo deyirəm, baxım görüm, bir problem yaşanmayacaq ki, inşallah ki zəngimiz alınar. Neçə günü nəsə bu zənglərdə bir problem yaşanır. Alo. Alo. Salam Günay xanım. Aleykuma salam. Şükür Allaha. Deyəsən eşidirsiniz məni rahat. Günay xanım. Ay can. Mən də qayınam sizin gelişin daimi izləyicilərindən. Öpürəm hər ikinizi. Quzu kəsərəm biz sizə. Biz sizi çox sevirik. Biz gelişi də çox sevirik. Çox sağ olun. Mən də sizi sevirəm. Mən sizin enerjinizi sevirəm. Mənim bu gün qayınamın ad günüdür. Nə gözəl. Biz istifadə edib. Buradan Zəhrə xanımı təbrik edirəm 73 yaşı münasibəti ilə. Ay maşallah, 73 yaşı. Bir ki, uzun ömür, can sağlığı xidmət olsun ona. Amin inşallah. Gəlin qaynananı təbrik eləyirsə, demək ki, qaynana yaxşı qaynanadır, ürəkdən təbrik eləyirsə, hə? Elədir? Həqiqətən də yaxşı insandır. Allah ömür versin. Arzulayardım ki, siz də onu mən adına təbrik eləyəsiniz, inşallah öz gelişinizdə. Baş üstə, adını bir daha söyləyin. Xuraman xanım, Xuraman. Xuraman xanım 73 yaş. Allah ömür versin. Ha, qaynananızın adı Zəhradır. Yoxsa? Qaynanamın adı Zəhrə xanımdır. Zəhrə. Sizin adınız Xuraman. Deməli, gəlini Xuraman xanım, qaynanası Zəhrə xanımı 73 yaşı münasibəti ilə təbrik eləyir. Biz də bu təbriklərə qoşuluruq. Allah ömür versin. Allah uzun çox ömür, can sağlığı versin. Gələn qonaqlarınızı da salamlayıram. Çox sağ olun. Mən Bəyim xanımın sənətini vurğunu yam. Qaynanam da, mən də onu çox sevirik. Sizi də çox sevirik. Bəyim xanım, sən də təbrik elə. Doğum günüdür bugün. Çox can, sağ olun. Çox sağ olun. O verilişi həsrətlə, necə həsrətlə gözləyir, onu mən sizə... Mən onu çoxlu öpürəm, xahiş eləyirəm, əziz Xuraman xanım, onun yanaqlarından bir çoxlu-çoxlu öpün, təbrik eləyirəm, bağrıma basıram, Allah sizə o qədər uzun ömür, can sağlığı versin ki, övladlarınızın, nəvələrinizin xoş günlərini görmək qismətiniz olsun, inşallah. Gəlin köçürəsiz, inşallah, inşallah gəlin qəbul eləyəsiz evinizə. Bizim Zəhrə xanım oldu da, eləmi ad günü, Xuraman xanım. Çox sağ olun. Təşəkkürlər, Xuraman xanım, təşəkkür edirəm bizi izlədiyiniz üçün. Mən də sizin adınızdan, elə öz adımızdan Zəhrə ananın əllərindən öpürəm, ad gününü təbrik edirəm və ona burdan demək istəyirəm ki, sən dünyaya gələn gündür, gələn gündür, evimizdə toy düyündür, toy düyündür. Sən dünyaya gələn gündür, gələn gündür, evimizdə toy düyündür, toy düyündür. Gülür üzə arzu dilək, arzu dilək, Zəhrə ana ad gününüz mübarək. Gülür üzə arzu dilək, arzu dilək, Zəhrə ana ad gününüz mübarək. Ad günün şad günü mübarəkdir, mübarək. Bugün sənin ad günün mübarəkdir, mübarək. Ad günün şad günü mübarəkdir, mübarək. Zəhrə ana ad günün mübarəkdir, mübarək. Təbrik oldu Bəyim xanım, çox sağ ol. Bax, bizim izləyicilərimizə bu qədər dəyər verdiyin üçün var olasan, günaylı gün izləyiciləri adından sənə təşəkkür eləyirəm və əbəs yerə mən səni bu qədər çox sevmirəm. Can, çox sağ ol. Əgər biz buradayıqsa, sən buradasansa, mən buradayamsa, bizim illərlə bir bağımız var və ən əsası bizim səmimiyyətimiz var. İllərdir bu belədir və biz zaten tamaşaçılarımıza özümüzü bununla sevdirmişik ki, səmimi olmağımızla və mən hər zaman hansı bir verilişdə oldumsa və burada özümü tamamilə sərbəst hiss edirəm. Ona görə çalışıram ki, tamaşaçılarımıza da bunu yansıdaq. Bax, geçen kız olmuşsan, bak hele de kalmışsan maşallah.
mikrofon götürüm. Bugün nəsə gözləyir bizə olsun. Amma hər şeyin öhdəsindən gələcək. Bax götürdüm, qırmızı mikrofonu götürdüm. İllər dəyişmədi. Doğrudan da o insanlar ki, tamaşaçıların gözü qarşısında böyüyür. Sənin 18, seç bəlkə də 18 yaşın yox idi. 18-19 yaşında bu səhnəyə atıldın. Bu səhnədə belə deyim, cücərdin, pöhrələndin. İndi maşallah bu tələbələrim var və bu gün bir neçə tələbəni dəvət eləmişəm, amma dediyim kimi sürprizim də olacaq. Çox danışmaq istəmirəm. İcazənlə növbəti qonaqlarımızı qarşılayacağam. Özdə onlar tək gəlməyiblər, cüt gəliblər. Elə ifaları ilə bərabər gəlsinlər. Xoş gəldiniz. Buyurun.
tələbələrimiz, xoş gəldiniz. Gəlin, əyləşin. Milli Konservatoriyanın tələbələri, bizim Bəyim xanımın tələbələri. Milli Konservatoriyamızdan, deməli, Kənan bizim ikinci kurs tələbəmizdir. Lalə isə artıq üçüncü kurs tələbəmizdir. Maşallah. Necə oldu bu dueti bərabər oxumağa qərarı aldınız? Müəllimin istəyi oldu bu, yoxsa öz istəyiniz oldu? Çox qəşəng alınıb, onu söyləyin. Əslində, müəllim deyirdi, mahnı yazdırın, mahnı oxuyun. Dueti bizə, belə deyim də, göstərdi, bəyəndi. Ona görə də bizə uyğun gəldi, biz oxuduq. Bəyim xanım müəllimənin məsləhəti ilə oxuduq. Necə müəllimdir? Tələbkardır? Yox, tez-tez hirslənirmi? Yoxsa sözü sakit-sakit deyil? Yox, dərslərimizə hazırlıqlı olmayanda təbii ki, əsəbləşir, amma belə çox səbirli müəllimdir, deyə bilərəm ki. Səbirli müəllim. Səbirlisən də oradan, Bəyim xanım. Yəni, sənə baxanda onu görürəm, amma indi dərs prosesində hər şey ola bilər. Bəli, dərs prosesində, amma ki, yəni, mən belə deyim də, Günay, bunların hər birini öz doğma balam kimi bilirəm. Yəni, öz doğma övladlarıma nəyi məsləhət bilmirəmsə, mən bunları ixtisasdan əlavə çalışıram ki, hər zaman, belə deyək də, bir-birləri ilə böyük-kiçik rəftarı, yəni ümumiyyətcə səhnədə biz hər zaman belə görmüşük. Ədəb ərkan çalışıram ki, bütün təkcə deyirəm, mənə hörmət eləməyin. Yəni bu sənətdə olan özü sizdən böyük yaş, harada müəllim gördünüz, hər zaman təzim edin, baş əyin. Yəni böyük-kiçik yerini bilin, sənətdə hər zaman baş aşağı olun. Nə qədər, məsələn, efir olsa, səhnələr daha çox olsa da, amma heç vaxtı, belə deyək də, qürrələnməyin, həm hər zaman sadə olun. Yəni, belə deyir, özümüz nələri görmüşüksə. Ay, öz müəllimlərinizdən nələri öyrənmişsiniz, onları tətbiq eləməyə çalışırsınız. Bəli, olur ki, dərsə əlbəttə ki, hazırlıqsız olanda düzdür. Acıqlandığım, hətta dəfələrlə sinifdən kənarlaşdırdığım vaxtlar, göz yaşları, töhmələr falan. Yəni, mən hər zaman deyirəm ki, bunu mən özüm üçün etmirəm. Yəni, mən üçün oxudular, oxumadım. Mən dərsimə gedirəm, dərsimə keçirəm. Yəni, amma mən görürəm ki, bu uşağın canında var, bunun potensialı var, gələcəyi var. Mən onun üzərində daha çox çalışıram ki, və istəyirəm ki, nələrsə etsin. Bunlara, uşaqlara hər zaman deyirəm ki, mən sizin üçün edirəm. Bax, bu göz yaşları falan olur ki, valideynlərinə də hətta şikayət edirəm. Yəni, bu məqamlar olur. Yəni ki, bu məqamlar olur. Adətən xanımlarla, belə deyəm də, xanımlara dərs demək biraz asan olur. Çünki elə bilirəm ki, xanımlar daha tez eşidirlər də. Biraz oğlanlarla problem olur. Kənan, tez-tez qovulursan, sinifdən. Yoxsa, etiraf elə. Bugün etiraf günüdür. Heç qovulmamışam. Maşallah. Demək ki, yaxşı tələbəsən. Kənan məsuliyyətlidir, yəni o hal baş verməyib. Çünki bu sözü bugün deyirəmsə, gələn dərsə mütləq Kənan onu mənə qaytarır, verir. Hələ ki, yox, Kənandan baş verməyib. Məllim də o verdiyi dərsin, yəni cavabını gözləyir də sizdən növbəti dərsdə. Bəli. Ona görə də hazır olmaq lazımdır. Deyəsən, mənə söylüyürlər ki, sürprizlərimiz gəlib. Ay, maşallah. Ay, mən bilmirəm nələr baş verəcək. Musiqiçilərimizə, qonaqlarımızı bir daha salamlayıram, izləyicilərimizi bir daha salamlayıram. Günaylı gün, bu isti yay günündə də canlı-canlı qarşınızdadır. Və mən öz sponsorumuza təşəkkür etmək istəyirəm. Verilişimizin sponsoru Çimpiyon çaylarıdır. Evimizə gələn qonaqların qarşısında üzümüzə ağ edən, 30 ildən çoxdur ki, eyni dad, eyni keyfiyyətlə qarşınızda olan Çimpiyon çayları mükəmməldir. Beta şirkətinin məhsuludur və stikirli çaylarını hal-hazırda ekranlarınızda görürsünüz. Çay sevərlər Çimpiyon öz hədiyələri ilə sevindirməyə davam edir. Nə hədiyələrdir? Alırsınız yarım kiloqramlıq Çimpiyon çayı, qapağın altındakı kodu 4555-ə göndərirsiniz, 10 dəqiqə danışıq qazanırsınız. Yox, əgər 250 qramlıq Çimpiyon çayı alıb, qapağın altındakı kodu 4555-ə göndərsəz, o zaman 5 dəqiqə danışıq qazanırsınız. Daha çox çay, daha çox danışıq dəqiqəsi deməkdir. Kampaniya Azərsel və Baksel abunəçiləri üçün keçərlidir. Minnətdarım Çimpiyon çaylarına. Bir də qeyd edeyim ki, bu kampaniya stikerli çaylar üçün aktivdir. Yəni, bax, üzərində bu cür stikerli Çimpiyon çaylarını seçin marketlərə gedərkən. Minnətdarım Çimpiyon, tamaşaçımıza alo demək istəyirəm. Dediyim kimi, bugün də tamaşaçılarımız aktivdir, maşallah. Çoxlu zənglərimiz var. Elə zəngdən sonra mənim də bir təbrikim var, onu səsləndirəcəm. Alo! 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 Bəli, günaylı gündən sizi salamlayırıq. Xoş eşitdik sizi, buyurun. Salam, salam, salam. Mən də salamlayıram. Günay xanımın verilişini sevə-sevə dinləyirik. Can. Sizi narahat eləyən Rızaeva Reyhan xanımdır. Çox sağ olun, siz bizi narahat eləmirsiniz.
sevimlisiz, bizim sevimlimiz de Kenan balamız. Biz Kenan Novruzov'u daimi izleyirik. Teşekkür. Onun güzel sesini hemşeden dinlemeye hazırız. Aha. Onun melmesi de orada eyleşir diye tamamlayıram. Ben çok zengeliyimler. Kenan. 100% kimse tanıştı. Tanıyorsan tanıdın sesini. Ay ne güzel. Belli belli Kenan eşidir sizi. Sen de bir salam. Salam Reyhan Hanım. Ne sesiniz? Reyhan Hanım'dır. Alo salam salam. Dinləm tanıdım sesinizi. Necəsiniz? Sesinizden artık tanıyıblar. Sağ olun. Sağ olun. Bilirsin ki biz həmişə hazırıq dinləməyə. Sən o gözəl səsini dinləməyə həmişə hazırız dinlemeye. Günay Hanım, sizin verilişiniz de daimi olsun. Çok sağ olun. Minnettarım size. Neysiz Kenan'ın? Neysiz? Ben böyle başa düştüm ki tanışsız. Biz beli beli biz tanışık Kenan Zeynep. Kenan'ın anasının mamasının iş yoldaşı. İş yoldaşı. Ne güzel. Ne güzel. Teşekkür ederiz zenginiz için. Kenan'ın rüyası açıldı. Aslında bu cür gençlere destek olmak bizim borcumuzdu. Cilek, Günay, mən həqiqətən sənə sonsuz təşəkkürümü bildirirəm ki, bilirsiniz, o qədər istedadlı gənclər var ki, onları belə az-az da, asta-asta efirlərə çıxdıqca alışırlar. Bəli, çox yaraşıqlı, çox istedadlı gənclərdir. Həqiqətən, mənim tələbələrim olduğu üçün demirəm. Bu cür bir neçə tələbələr var ki, və sənə yenə deyirəm, ATV kanalının rəhbərliyinə dərin minnətdarlığımı bildirirəm ki, bu gənclərə bugün proqram ayırdınız, veriliş ayırdınız, şans tanıdınız ki, hələ nələr yaşanacaq. Hazırsansa, sürprizlərimiz buradadırlar. Reklamdan öncə söylədim, onları da bir hazırladıq. Çünki səndən icazəsiz baş verib bütün bu şeylər. Bu işdə bizə dəstək olanlar var. Mən minnətdaram sizə. Təşəkkür edirəm. İstəyirsən elə bərabər qarşılayaq. Gəl. Gəl bərabər qarşılayaq. Tamaşaçılar bilmirəm, onları canlı-canlı efirdə görüblər ya yox, amma bugün günaylı gündə görəcəklər. İlk dəfə günaylı gündə. Gəlin, maşallahım, gəlin. Maşallah, maşallah. Əkizlər, xoş gəldiniz. Ay, aləx, ay, aləx. Nə şirindilər, Allah salamat eləsin, Allah bütün balaları qorusun. Bəyim xanımın 5 övladı var. Bu həqiqətən mənim üçün. Baxmayın ki, incə-mincə xanımdır, gənc xanımdır, 5 övladı var. Siz bunları necə gətirdiniz? Xoş gəldiniz. Özlə, gör necə qəşəng geyinib gəlibləri. Əkizlər, siz belə dayanın. Ay, sağ ol, qaqaç da ortada. Qoy atlarını soruşun, bir atlarını söyləsinlər. Qızlar gəlməyib, hə? Qızlar gəlməyib. Sənin adın nədir? Kəlam. Kəlam. Kənan. Amin, neçə yaşın var sənin? 6. Uy, sənə qurban. Sənin neçə yaşın var? 8. Maşallah. Ədəd siz də əkisiniz də, Danaya. İkinci dəfə soruşmağın yeri yoxdur, maşallah. Maraqlıdır, amma sizin ailədə əkiz övladı var idi ki, əkiz dünyaya gəldi, yoxsa? Bizim ana tərəfdən elə bir ki... Bizdə də var, ona görə soruşuram. Çünki o təkrarlanır. Hə, qohumlarımızda elə bir ki, nənəmin başçısı, uşaqları, başçısı, nəvələri də bu tərəf. Əkizlər var. Bizdə çox yaxındır. Mənim xalamla dayım əkizdilər. Baxmayaraq, yəni qız oğlan. Ona deyirlər, eyni yumurta əkizi demirlər. Amma mən baxıram, sizdə deyəsən, eyni yumurta əkizidir. Yox, bunlar da ayrıdır. Ayrıdırlar, amma oxşuyurlar axı. Kənardan baxanlar oxşadır, amma yox, belə. Qoy, operator əmilər sizin ikinizi təkcə göstərsin, baxaq. Hə, biraz fərq var. Biri biraz elə bir rəngi, bir balaca tüddü, o daha ağ bənizdir. Allah qorusun, Allah salamat eləsin. Sən bugün əməlli başda sürpriz elədin mənə. Qızları gətirə bilmədim, inşallah onların növbəti dəfə. Qızlar nə boydadılar, bəyim xanım? Qızlar, böyüsü artıq 13 yaşdı, ikincisi 12 yaşdı. Allah saxlasın hamısını. Allah bütün balaları saxlasın. Bəxt talilərini gözəl eləsin. İçində olmaqla. Balalarım birdən həyəcan, amma yox, onların vecindən hələ anlamırlar ki, nə baş verir. Gəlin, əyləşin elə burada divanda. Elə mama da əyləşsin yanınızda. Ötən dəfə bəyim xanım evimizin qonağı olanda əslində ona sual verdim ki, sən bu qədər işi necə çatdırırsan tək başına? Doğrudan çətindir. Yəni, həm pedagogsan, həm ev işlərin, həm uşaqlar, 5 uşaq. Yəni, 5 uşaq dildə deyilir, adam bir uşağın öhdəsindən, Davudun öhdəsindən özü oğlanlar. Bilmirəm, indi hansı dəcəldir, hansı səkildir, çox çətindir. Bu işdə sənə dəstək olanlar varmı? Allah qorusun bütün balları. Əlbəttə ki, asan deyil uşaqlarla işlə, uşaqlarla işlə, sənətlə. Amma ki, bilirsən Günay, bu sənətdə də illərimizi, zəhmətimiz var dişlə, dırnaqla. Bugünkü günə qədər izləyicilərimiz bizim qarşısına gəlib çıxmışıq. Elədir. Nə istəmədim ki, əlbəttə mənim üçün, mənim
düşüncəmdə hər bir xanım üçün ilk öncə onun ailəsidir, onun övladlarıdır və mən hər ikisi mənim üçün əziz idi, doğmaydı, ailəm də, sənətim də. Ona görə çalışdım ki, nə qədər əziyyətli olsa da bunun öhdəsindən gəlim. Əlbəttə balaca vaxtı qayınnam da bizdə qalırdı, köməkli eləyirdi. Nə gözəl, salamlayıram burdan. Allah ömür versin gözəl anamıza. Allah üçün həyatda olan anaları qorusun, olmayanlara Allah gəni-gəni rəhmət eləsin. İndi artıq maşallah böyüyüblər, artıq hamısı məktəbə gedirlər. Bir dənə bu Amiş idi. Amiş də inşallah bu il birinci sinifə gedəcək. Yəqin ki, o da məktəbə hazırlığa gedirdi. Bu il birinci sinifə gedəcək inşallah. Gedəcək artıq. Bitirdi hazırlığı. Bu il inşallah məktəbə gedəcək. Artıq şükür Allaha ki, yekəliblər. Yəqin həyat yoldaşında dəstəkdir. Çünki bu qədər işin öhdəsindən gəlmək köməksiz mümkün deyil. Mən Allahıma hər zaman şükür edirəm ki, bilirsən ki, Günay, mən vaxtsız anamı itirdim. Amma ömrümün, yaşımın elə bir dönəmində yoldaşımı qarşıma çıxartdı ki, o mənə həqiqətən də böyük dəstək oldu. Sələ sənətdən kənara, yəni mənəvi dəstək oldu, mənə yaşanma həqiqətən stimul verdi və sağ olsun ki, öncədən necə danışmışdıq, belə deyilir, şərti şunu da kəsmişdik ki, sənəti davam edəcəm səhnələrdə. Bu yəqin ki, nişanlı dövrünüzdə, yoxsa ilk tanışlıq dövrünüzdə olan söhbət idarəm? Hə, artıq ailə həyatı qurmağa qərar verdiyimiz dönəmdə ki, yenə deyirəm də, bu sənətdə illərimiz var idi və anamın ruhu şad olsun, onun böyük əziyyətləri var idi mən bu yerlərə gəlib çıxmağıma və ona görə mən də, o da sağ olsun ki, sözünü tutdu, düzdür bir el şənliklərini, onu da öncədən demişdi ki, getməyəsin, mən də razılaşmışdım. Demək, el şənliklərində yer almırsan, yox, getmirsən. Yox, yox, mən də yəni, onu razılaşmışdım yəni, onunla, təbii ki, yəni, hər bir ailə başçısının özünə görə ailə qanun qaydaları var və təbii ki, mən də razılaşmışdım. Amma subay vaxtı mən xatırlayıram, gedirdim subay vaxtı, bəli, getmişəm. Yəni, zamanında çoxlu, sağ olsunlar, günün bugünkü günü də istəyirlər, deyirəm, valla məni anlayışla qarşılayın ki, məni anlayışla qarşılayın ki, hər bir elimizdə, obamızda hər zaman arzum budur ki, toy büsat olsun hər bir qapıda, inşallah. Amma mənli də, mənsizdə, amma yəni, mən hər zaman canlı açanda da tamaşaçılar deyirəm ki, inanıram ki, mən düzgün başa düşərsiz, çünki yenə deyirəm ki, mən bir şənliyinə görə ailəmi qurban verə bilmərəm. Yəni, onun mənim üçün bu sənətdə dəstək olduğu daha çox məqamlar var, nəinki el şənlikləri. Yəni, bu cür gözəl efirlərə gəlirəm, böyük səhnələrdə, dövlət tədbirlərində, qastrol səfərlərində. Yəni, mənə elə gəlir ki, bir sənətdə olan bir xanım üçün, əgər ailən də varsa, sənəti də bu istiqamətdə məncə daha gözəldir. Hər şeyi sən söylədin. Yəni, burada artıq bir sözə ehtiyacı yoxdur. Allah ailəmizi qorusun. Bütün ailələr inşallah, sizli, bizli, olmayanlara Allah sağlam, gözəl ailə qismət eləsin. Bax, söylüyürlər ki, incəsənət ailəmində ailələr yoxdur, amma bariz nümunə. İndi həyat yoldaşı elə bir işdə çalışır ki, o burada görünə bilmir. Amma başqa cür olsaydı, mən əminəm ki, o bugün onun yanında olacaqdı. Bugün övladları yanındadır. Mən həyat yoldaşına təşəkkür edirəm ki, bax, icazə verdi ki, övladlarını bugün canlı-canlı efirimizdə gördü. Siz onunla kontakta keçib gətirmişsiniz uşaqları belə. Allah qorusun hamısını. Sağ ol, əzim. Mən arzulayıram ki, hər zaman ailəm belə möhkəm olsun. Sən çox ağıllı xanımsan. Mən özünə hörmət qoyan xanımları çox sevirəm. Yəni, ilk tanıdığım gündən də belə olmuşsan. Elə subay vaxtında da, ailəli vaxtında da uğurların hər zaman bol olsun. Sən biraz övladlarınla söhbətdəş. Gələnimiz var. İcazənlə mən növbəti qonağımızı qarşılayım. Öz də... Musiqiçilərimizə də deyəcəm, hazır olsunlar. Çünki bu qonağımız elə birbaşa canlı ifa ilə gələcək. Baxaq görək, özünü itirməyəcək ki, hələ gənclər, Jalə, düzmü söylədim, Jalə, xoş gəldin. Gəl, elə ifa ilə səni qarşılayırıq, buyur.
Hasretin çeken değilik ay aman ay aman behiş çiçeklerinin hasretin çeken değilik bizim de cennete benzer bizim de cennete benzer diyarımız vayadı thank you.
digər tələbələr də, hamısı Milli Konservatoriyanın tələbələridir. Jalə, əyləş zəhmət olmasa. Bəyim xanım necə həssaslıqla izləyir ki, birdən nə isə səhv oxuyarlar. Çünki canlı ifa zamanı hər şey ola bilər. Hər bir tələbənin çıxışı mən elə bir ki, onlarla bir yerdə özüm oxuyub gəlirəm. Mən də öz adamlarımı tapmışam. Hətta geyimlərimizin rəngi də bugün belə mavi. Siz dəst geyinmişsiniz bugün. Dəst geyinmişik. Mən buradan heç yerə duran deyiləm. Elə maçdanlarımla bərabər, maşallah, yekə kişidirlər əkizlərimiz və biraz amilimiz balacadır, aminimiz balacadır. Və alo demək istəyirəm tamaşaçımıza. Baxaq görək tamaşaçımız nə söylüyor. Alo. Alo. Eşidirik sizi. Günaylı gün sizi salamlayır. Alo. Yenə nəsə göz dəydi tamaşaçılarımıza. Bir daha. Alo, Aycan, eşidirəm sizi. Buyurun. Salam, Günay xanım, necəsiniz? Biz yaxşıyıq, siz necəsiniz? Biraz möhkəmdən danışın, sizi rahat eşidək. Sağ ol, biz də yaxşıyıq. Bizim daimi tamaşaçıdır, Gülər Qubadın, Günay xanımda. Aa, adaşımsız, nə gözəl, eşq olsun. Buyurun, təbrikləriniz var idi. Bugün mənə atamın adımdır, istədim ki, sizin veriş fəzələşdəsini mən təbrik edeyim. Təbrik edin, söz sizdə, mən sizə mani olmayayım, rahat-rahat təbrik edin. Neçə yaş olur? Aynen. Neçə yaş olur bacınızın? Düzmə anladım, bacınızın doğum günüdür. Atasının doğum günüdür. Atamın adı günüdür, atamın deyil, atamın doğum günüdür. Onun 62 yaşı tamam olur. Adı nədir? Adı Hüseyindir. Hüseyin. Əli Hüseyin. Təbrik eləyirik Əli Hüseyin bəy. Qubadan zəng eləyirlər. Eşq olsun, Qubaya buradan ateşli salamlarımızı çatdırırıq. Və bütün doğum günü olanları təbrik eləyirik. Təbii ki, Əli Hüseyin bəy də başda olmaqla. Sizin gəlişinizi çox sevirik. Çox sağ olun, çox minnətdarım. Elə ləhcənizdən tanıdım ki, Qubadan zəng eləmişsiniz. Təşəkkür eləyirik zənginiz üçün. Minnətdarıq Əli Hüseyin bəyə doğum günü münasibəti ilə təbrik eləyirik. Hal-hazırda qızı idi telefon xəttində, əgər düzgün anladımsa, biraz səs bura az gəlirdi. Gülər xanım, salamlayırıq. Yenə gələnlərimiz var, birazdan sizi danışdıracam. Birazdan deyirəm ki, ac deyilsiniz. Deyir ki, yox, kim bizi yedizdirdi? Bacı. Bacı. Bacı kimdir bəyim? Bacı var. Bacılar, böyük bacıları. Maşallah, daha denən 13 yaşı var da. Bacı ilə yaxşıdır münasibətiniz, yaxşı baxır sizə. Evdə mama olmayanda o yedizdirir sizi. Nə yedizdirdi sizə, nə verdi belə? Heç nə istəmirsiniz. Deyirəm, yemək yey, gəlin şirniyyatla çay için istəmirsiniz. Kalbasa. Kalbasa verdi, kalbasa çörək. Kalbasa çörəklə başlarını alladıb balalarım. Amma elə uşaqların ən sevdiyidir. Nuş olsun sizə, indi bacı da sizə çay verəcək şirniyyatla. Yenə gələnimiz var. Xoş gəldiniz, səfa gətirdiniz. Növbəti tələbəsi Bəyim xanım, maşallah, bugün bütün tələbələri ilə buradadır. Bəyim xanım, özün elan elə tələbəniz, zəhmət olmasa. Bu da bizim 3-cü kurs tələbəmizdir. Şölə xanım. Xoş gəldiniz, şölədən də canlı ifa edəcək. Canlı ifa edəcək. Buyur, gözəlim. Thank you.
gəldiniz. Gəlin elə əyləşin müəllimimizin yanında. Bu boranlı qış bir gün yenə yazım olar. Xanım İsmayıllı qızı sözləri bəstəsi salamlayıram buradan da gözəl sənətkarımızı. Və arzulayıram həyatında hər zaman yaz olsun. Çünki hər şeyin ən gözəlinə layiqsən. Səninlə bizi sevən, bizim xoş günümüzü istəyən hər kəsin günləri, sizin də əziz tamaşaçılarımız. Xoş olsun, bizi sevən, bizi izləyən hər kəsi buradan bir daha təşəkkür edirəm. Hər zaman həyatınız yazlı, güllü, çiçəkli, bahar təravətli olsun ömrünüz inşallah. Mən xatırlayıram o dönəmi, ananın ruhu şad olsun. Ananın dünyadan köçən vaxtını, sən nə qədər mücadilə etdin onun üçün, o xəstəliklə mübarizə apardınız bərabər. Amma
taleh yazıb mı deyim, qismət mi deyim. Amma yaz başladı sənin həyatında bir müddətdən sonra. Çox şükür. Çox şükür. Bu günümüzə Allahımın mənə verdiyinə də aldığına da, yəni əlbəttə ki, valideynin yaşı olmur. Onsuz da heç birimiz bu dünyada əbədi deyilik. Amma Allah hər bizi izləyən, yenə deyirəm, bizi sevən hər kəsə vaxtlı ölüm versin inşallah. Vaxtsız ölüm heç kimə qismət eləməsin. Ona görə bu məni çox təsirləndirdi. Yəni məlum məsələdir ki, övladlarını görə bilmədi. O gözəl ailəni görə bilmədi, ailəmi görə bilmədi. Ona görə və yəni 42 yaşda mən insan öz 42 yaş. Hə, yəni mən 19 yaşındaydım. Hələ İndi yaşa dolduqca daha çox insana təsir edir ki, yəni o yaşa azalırsan və görürsən ki, hələ indi biz həyatı dərk edirik, indi məsələn də həyatın gözəlliyindən, rəngarəngliyindən və bir o qala ki, illərlə, zülümlə, əzabla bala böyüdəsən və onun bəhrəsini. Yenə deyirəm, şükür bu günümüzə. Allah hər kəsin ailəsini, balalarını qorusun, həyatda olan valideynlərini qorusun, həyatdan köçənlərə isə Allah gəni-gəni rəhmət eləsin mənim anam başda olmaqla. Amin inşallah. Bir də mən söyləyirəm, belə böyük çıxmasın, insan özü valideyn olandan sonra öz valideynlərinin dəyərini daha təəssüf ki, geç bilirsən. Əvvəl onu bilmirsən. Elə bilirəm ki, o belə havalarda olursan, hardasa subay vaxtı və o evlənirsən, özünün övladları olandan sonra onların o əzab-əziyyəti gördükdən sonra zaman-zaman daha çox təəssüf ki, geç dərk eləyirik. Yəni ailə həyatı qurandan sonra, övladları olandan sonra. Amma mən elə gəlir ki, yenə də günü bugünkü gündə hər bir övlad əgər öz anasını yad edirsə, öz nəinki anadan, atasını, valideynlərini ümumiyyətcə. Amma hər yaşda lazımdır, bəli. Hər İndi zaman. İndi özün gözəl anasan, maşallah. Şükür bugünümüzə, Allah indən belə sevdiklərimizə, doğmalarımıza dəyməsin inşallah. Bir daha heç kəs itki yaşamasın. Amin inşallah. Vaxtsız ölümlər yaşanmasın. Ölüm heç kimə nəsib etməsin inşallah. Allah səni qorusun. Danışacağıq indi balalarımızla da. Ürək artıq belə də deyim, şirniyyatdan yedilər. Şirniyyat axı serotonini qaldırır. Birinci onları yedi dedim ki, sonra danışdırım, görüm nə danışacaqlar. Maraqlı söhbətləri var. Özdə əkizlərin bir tayı maşallah dilli dilavərdir. Bilmirəm, o Kənandı, belə eləyir. Ortadakinə baxın, onun üz mimikalarına baxın. Bax, elə söhbət ondan gedir. Danışdıracam, amma bizim təbriklərimiz var. Mən bu təbrikləri səsləndirməsəm olmaz. Hər zaman sizin təbrikləri səsləndiririk. Amma indi istəyirəm ki, elə ATV telekanalının əməkdaşlarının, bizə doğma olan insanların doğum günüdür bugün. Aygün xanım, efir rejissorumuz. Doğum günüdür, Aygün, mən səni təbrik eləyirəm, canım gözüm. Özdə Aygünün də ailəsi məhz ATV telekanalında qurulub. Çox maraqlıdır ki, ATV telekanalında çoxdur ailələr, maşallah. Bura bizim doğma ocağımızdır. Elə bizim öz ailəmiz də burada dünyaya gəlib, burada böyüyüb, gözünüzün qarşısında övladlarımız dünyaya gəlib və Aygünlə Tariyel operator kimi çalışırdı ATV-də. Hal-hazırda çalışmır mən bildiyim qədərilə. Amma onların ailəsinin təməli ATV telekanalında qurulub ki, gözəl övladları var, bir qızı, bir oğlu. Mən təbrik eləyirəm, Allah xoşbəxt eləsin deyirəm, yeni yaşın düşərli olsun. Və mənim üçün daha bir doğma insanın, əziz qardaşımın bugün doğum günüdür. DJ Qafqaz deyə illərdir ki, onun adını səsləndirirəm. Qafqaz, mən səni təbrik eləyirəm. Səsləri götürüb ailəmi, yazıq mənim qulağım. Qoy bunu çıxarım, yoxsa imkan verməyəcəklər mənə sözümü deməyə. Qafqaz, mən səni ürəkdən təbrik eləyirəm. Mən sənin o gözəl ailəni burdan salamlayıram. Roza xanım, bilirəm, bax sizin adınızdan təbrik eləsəm inciməyəcəksiniz, əksinə sevinəcəksiniz. Mən arzulayıram ki, Roza xanımla bərabər bizim Qafqazımız, əziz qardaşımız, övladlarının o iki gözəl, bir gözəl qızları var. Allah qorusun, Allah bəxt taleylərini gözəl eləsin. Qafqaz, inşallah onların toyuna yığışaq. Maşallah, gözümüzü açdıq, yumduq, artıq böyük qızlardılar. Əminəm ki, müəyyən müddətdən sonra dəvətnamə gətirəcəksənsə, əziz bacım Günay, əziz qardaşım Zaur, sizi övladımın, övladlarımın toyuna dəvət eləyirəm. Mən bunu arzulayıram sənə. Həyatda hər şeyə nail olmuşsan. Hər kəs səni hörmətlə qarşılayır. 20 ildən artıqdır ki, sən ATV telekanalında çalışırsan, məndən də əvvəl və 18 ildir ki, bu ad bizim dilimizdə əzbərdir, DJ Qafqaz deyə səslənirik və həm bizimlə sənin, bizim nə proqramlarımız olubsa, hamısında səs rejissoru kimi çalışıb. Eləcə də günaylı gün tamaşaçılarına da səs belə problemlərini aradan qaldırırsan, bax elə mənim səsimin gəlməyində dəstək olursan, mən səni doğum günü münasibəti ilə təbrik eləyirəm. Hər zaman səsin yüksəklərdən gəlsin, Allah ailəni qorusun. Sən bizim üçün çox doğmasan, əzizsən, sənin haqqında nə qədər danışa bilərəm bilirsən, sadəcə verilişimizin vaxtı buna imkan vermir. Bir daha bütün doğum günü olanları təbrik eləyirəm.
ən gözəl günlər sizin qismətiniz olsun. Və elə gəlirəm mən balalarımın yanına, hamınızı danışdırdım, maşallah. Tələbələr də ürək sözlərini söylədilər. İstəyirəm ki, Kənan yoxsa Kəlam? Kənan. Kənan, böyüyəndə kim olmaq istəyirsən? Futbolçu. Futbolçu, Əmindən də soruşacağım. Futbolçu. Sən də futbolçu olacaqsan, oynaya bilirsən. Mən heç futbol oynaya bilmirəm. Sən? Futbolçu. Bəy, nə oldu, ay bəyim, götür mikrofonu, bunlar hamısı futbolçu olacaqlar. Ay, maşallah. Yəqin atalarının marağı var ki, övladlar da belə olub, yoxsa? Vallahi, əslində özlərinin marağı var. Mən yəni gözləmirdim, bə o balaca var, bə Amiş. Bir dənə oyunlar çıxardır o futbolda, maşallah, üçü də, yəni... İçdən gələn bir həvəsdir, bilmirəm nə həvəsdir. Bütün suallarımı sənə verəcəm, çünki baxdım dilli dilavərsən sən. Evdə ən çox hədiyələr kimə alınır övladlardan? Düz ayrı seçkilik olmasın, amma bu sualı verəcəm, ayca. Amin. Amin evin son beşiydi. Hə, evin son beşiydi. Nə alırlar ona? Ən çox nə alırlar? Nə alırlar? Maşın, top, oyuncaq. Top. Kim alır ən çox hədiyələri sizə, hamınıza? Ana yoxsa ata? Danışdı Kənan. Hə, Kənan, axı sən danışırdın bayaq. Nə oldu? Mən sənə şirniyyat edizdirdim ki, dilin açılsın. Şirniyyat dilini bağladı əksinə. Ata alır. Ataları, onları? Hə, ataları. Ataları çox istəyir. Maşallah, Allah qorusun. Rahat-rahat çayınız için yox. Uşaqlarla işim yoxdur. Bir dəfə inşallara. Bax, şəkilləriniz yayımlanır. Allah xoşbəxt eləsin, bəyim xanın. Bir daha mən təşəkkür eləyirəm gəldiyiniz üçün. Sürpriz də ki, gördüyün kimi. Bu işdə mənə dəstək olan insanlara təşəkkürünü bildirirəm. Axtarını çəkməsəm də çox-çox sizə minnətdaram. İlk keyflərdir ki, bilirsiniz, ailədən çıxmıram. Bugün zaman ayırdın, veriliş ayırdın, sən başda olmaqla bütün yenə deyirəm ATV rəhbərliyinə, ATV telekanalına bu verilişdə əməyə keçən kiçikdən tutmuş böyüyə qədər kameraman, yəni ki adlarını saymaq istəmirəm, hər kəsə sonsuz minnətdaram. Biz təşəkkür edirik. Ki, yəni mənə elə gəlir ki, həqiqətən də bu cür istedadlı gənclərə yol açmaq sizin, bizim borcumuzdur ki, onlar da həvəslənsinlər, daha ürəklə çalışsınlar. Mənə elə gəlir ki, bundan sonra bir hə də söyləyin. Əslində, mən bu sualı vermişəm. İstəyirəm, tamaşaçılar da bilsin. Azərbaycanı bölməyəcək, amma hərəsi ayrı-ayrı bölgələrimizdəndir. Və mən onların səslərindən bu avazı hiss elədim. Dediyim kimi də oldu. Hansı bölgəmiz? Gəncə. Gəncə. Kəlbəcər. Deyirəm də, Kəlbəcər. Ağdam. Göranboy. Göranboy. Ağcabədi. Ağcabədi. Sizdən sonda gözəl bir ifa eşidək. Mən isə günaylı gün tamaşaçılarına söyləyim ki, sabah da canlı-canlı qarşınızdayıq. Əla sürprizlərlə gəlirik. İzləyərsiniz. Buyurun.